Hər vaxtınız xeyir. Kanalımıza xoş gəldiniz. Bu gün mayasız, asan üsulla, çox dadlı, ləzzətli, xəmiri qatqat -qat xəmirdən seçilməyən, ağızda oğulan samsalar hazırlayırıq. Hazırlayacağımız ətli, kartoflu samsaların dadına doymaq olmaz. Samsa xəmirini hazırlamaq üçün 250 qram kərə yağı və ya da marqarin götürürük. Yağın üzərinə 5 stəkan yarım əvvəlcə un əlavə edirik. Bir paçka qabartma tozu əlavə olunur. Hazır kütlənin üzərinə çay qaşığının yarısından tuz əlavə edirik. Duzu zövqə görə bir çay qaşığı da əlavə etmək olar. Kütlənin üzərinə bir xörək qaşığı da şəkər əlavə edib əlimizlə umaca hazırlayırıq. Xəmiri hazırlayarkən əvvəlcədən bu qaydada umac etdikdə Xəmir daha kövrək alınır və qat-qat xəmirdən seçilməyir. Bu üsul çox əlverişli həm də sadə üsuldur. Mütləq bu üsulu sınamağı hər kəsə tövsiyə edirəm. Gördüyünüz qaydada umacı hazırladıq. Hazır umacın üzərinə digər ərzaqlar əlavə edirik. Umacın üzərinə 15%li 190 qramlıq xama əlavə olunur. 5 ədəd yumurta sarısı əlavə edirik. Yumurta sarısı ilə bu samsalar daha kövrək, daha ləzzətli alınır. Xəmirin içərinə yumurta sarısını əlavə etdikdən sonra əlimizlə yaxşıca yoğururuq. Əgər xəmir sıyıq olarsa, xəmirin üzərinə yenidən əsas un əlavə olunur. Unun miqdarı yumurtanın böyük və kiçikliyindən asılı olaraq dəyişə bilər. Bu xəmirə təxminən 6 stəkan yarım, 7 stəkan un getdi. də gördüyünüz kimi xəmir hazırdır. Çox gözəl, yumşaq, ələ yapışmayan xəmir alınıbdır. Xəmiri gündə şəklində bir salfona yerləşdirib soyucunun alt gözündə ən azı 2 saat saxlayırıq. Bu xəmiri bir gün əvvəl də hazırlayıb soyucunun alt gözündə saxlamaq olar. Səhərisi günü samsaları biçirmək olar. Bu gün samsaları həm ətli, həm də kartoşqalı hazırlayacağıq. Ətli içliyi hazırlamaq üçün 250 qram kıyma, 2 ədəd xırda doğranmış soğan götürmüşük. Ərzaqların üzərinə 5 örək qaşığı dori yağ, yarım stəkan su əlavə olunur. Zövqə görə duz istiot əlavə olunur. İçliyi suyu çəkilənəcək, qazın üzərində hərdan qarışdıraraq bişirəcəyik. Əti çox qızartmırıq. Gördüyünüz qaydada qarışdırdıqdan sonra qazanın qapağını örtüb qoyuruq qazın üzərində bişməyə. Tavanın qapağını örtüb qıymanı qoyuruq qazan zəif temperaturunda bişməyə. Hər dən qarışdırmaq lazımdır ki, ətin hər tərəfi eyni qaydada bişsin. Suyu tam çəkilənəcəyin əti bişirmək lazımdır. Ətin suyu quruyana yaxın, tam azaldıqda Tavanın qapağını açıb qoyub yenidən əti qovurmaq lazımdır. Ətin tərkibində su qalmamalıdır ki, xəmirə su salmasın bişdikdən sonra. Gördüyünüz qaydada ət hazırdır. Əti tam qovurmuruq. Ətin tərkibində suyu çəkildikdə ocaqdan götürürük. Qıymanın üzərinə zövqə görə zirincə əlavə etmək olar. Mən qıymanın üzərinə bir xörək qaşığı zirincə əlavə etdim. Zirinc ilə qıymalı içlik samsalara çox gözəl dad verir. Kartoflu içliyi hazırlamaq üçün bir ədəd xırda doğranmış soğan, 3-4 ədəd kartoşqa götürmüşük. Soğanın üzərinə 50 qram yağ əlavə etmişəm. Kartoşqa və soğanın üzərinə zövqə görə duz əlavə olunur. Duzu əvvəlcə az miqdarda əlavə edin. Bişdikdən sonra duzu az olarsa, yenidən duz əlavə etmək olar. Kartuşqaları qoyuruq qazın üzərində qaynamağa. Soğanı isə qarışdıraraq qovururuq. Soğan biraz qovrulduqda ocaqdan götürəcəyik. Gördüyünüz qaydada. Soğanın rəngi bucür olduqda artıq soğan hazırdır. Soğanı çox qızartmırıq. Gördüyünüz kimi soğan da hazırdır. Kartuşqalar da tam bişibdir. Kartuşqanın üzərində artıq suyu qalarsa, suyu süzmək lazımdır. Kartuşqaları da əzdikdən sonra soğanla birlikdə yaxşıca qarışdırırıq. Əzilmiş kütlənin üzərinə zövqə görə istiot əlavə olunur. Əgər kartoşkanın duzu azdırsa, yenidən tuz əlavə etmək olar. Gördüyünüz kimi, kartoflu içlik də hazırdır. Hazır içliyi qoyuruq bir kənara. 2 saat sonra xəmiri soyucudan çıxarırıq. Bu xəmirdən hissələrə bölüb yumru kündələr hazırlayacağıq. Bu xəmirdən zövqə görə işlənən növ içliklə samsalar hazırlaya bilərsiniz. Xəmirin içərinə ətli və kartoflu içlikdən əlavə Toyuq filəsi ilə içlik hazırlaya bilərsiniz, kələmli içlik hazırlaya bilərsiniz. Və ya həm də ətin çəhrsinə zövqə görə qaynadılmış düydə əlavə etmək olar. Gördüyünüz qaydada xəmirdən yumru kündələr hazırlayırıq. Bu kündələri yayıb kündələrin çəhrsinə içlik əlavə edib samsaları hazırlayacağıq. Gördüyünüz kimi içlikləri bir qaba əlavə etmişik. Kündəni gördüyünüz qaydada yayırıq. Kündələri hardasa 0.5 santimetr nazikliyində yaysanız bəs edər. Kündənin orta hissəsinə 1 xörək qaşığı içlikdən əlavə edirik. Əvvəlcə ətli samsanı hazırlayıram. Ətli samsanı bu qaydada hazırlayacam. Samsanın formasını öz zövqünüzə görə istədiyiniz kimi hazırlaya bilərsiniz. Hazırladığımız xəmirdən təxminən 25-28 ədəd kündə alınır. Gördüyünüz qaydada, ət əlavə etdikdən sonra kündəni pöküb əlimizlə üzərini yaxşıca yastılayırıq ki, xəmir bişdikdən sonra yapışmasın. Və çəngəl yardımı ilə samsaya forma veririk. Artıq gördüyünüz kimi, ətli samsa bu qaydada oldu birin də yenidən yayıb sizə göstərəcəm. Eyni qaydada da digərlərini hazırlayırıq. kartofla içliklə samsa qızarları hazırlamaq üçün gündəni bu qaydada uzunsov şəkildə oxloqla yayırıq. Gündənin üzərinə kartoflu içlikləri əlavə edib peraşke formasında bükürük. Bükərkən uc hissələrin yaxşı birləşdirmək lazımdır ki, bişərkən içərisindən kartoşkalar çölə çıxmasın. Və büktüyümüz səni 6 hissəyə qatlayırıq. Bu qaydada gördüyünüz formada samsanı hazırlayırıq. Digərlərini də eyni qaydada hazırlayıb soba listinə düzürük. Hazırladığımız samsaların üzərinə yumurta çəkirik. Bir ədəd yumurtaya bir xörək qaşığı dırnaq yağ əlavə edib qarışdırmışıq. Yumurtaları samsaların hər tərəfinə çəkdikdən sonra zövqə görə samsaların üzərinə küncüt və ya kətan toxumu, qara çörək otu əlavə etmək olar. Mən ətli samsaların üzərinə qara çörək otu, kartoşkalı samsanın üzərinə isə ağ küncüt əlavə edəcəm. Ətli samsalara çörək otu çox gözəl dad verir. Samsaların üzərinə küncü toy çörək otu səptikdən sonra 180 dərəcəlik sobada üzəri qızaran acaq pişirəcəyik. üzerinə çörekotu, güncü sütb tikdən sonra samsanı qoyuruq sobada bişməyə. Artıq gördüyünüz kimi samsalar hazırdır. Görünüşü kimi dadı da çox gözəli alınıbdır. Çox kövrək, ağızda oğlan samsalar alınıbdır. Hər kəsə bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlı olmasını istəyirsinizsə kanalımıza abunə olmağı Abunə olarkən zəng düyməsinə basmağı unutmayın. Hazırlayacaq olanlara nuş olsun.